Vişegrad qrupu xarici işlər nazirlərinin 6-cı toplanışında iştirak edən Türkiyənin xarici işlər naziri Məvlud Çavuşoğlu Avropanın enerji təhlükəsizliyi məsələsindən danışıb. Türk axını 1 və Türk axını 2 layihələri ilə bu bölgədəki ölkələri mavi yanacaqla təmin etdiklərini vurğulayan Çavuşoğlu Tanap və digər layihələrlə də Azərbaycandan gələn qazın Avropalı tərəfdaşlara çatdırıldığını bildirib. Türk axını 1, Türk axını 2 bu, e Projelerle de bu bölgedeki ülkelere biliyorsunuz doğal gaz ulaştırıyoruz. Ayrıca Tanap ve diğer projelerle Azerbaycan'dan gelen doğal gazı da yine Avrupalı dostlarımıza ulaştırıyoruz. Yani sadece terörle mücadele, göçle mücadele değil güvenilir enerji kaynağı bakımından da Türkiye Avrupa için, bölge için önemli bir güvenilir bir ülkedir.